Abşeron rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyatlar keçirilib. Həyata keçirilən tədbirlər zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 2 nəfər, Abşeron rayon sakinləri Məhəmməd Səmədov və Elnur Xəlilov saxlanılıblar. Məhəmməd Səmədovdan 4 kg 153 gram, Elnur Xəlilovdan isə 470 gram narkotik vasitə olan marixuana aşkar edilib. Araşdırma zamanı bu şəxslərin narkotik vasitələrdən istifadə etməklə yanaşı Abşeron rayon ərazisində satışını da təşkil etdiyi məlum olub. Saxlanılan şəxslərdən biri Məhəmməd Səmədov əvvəllər də narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğu üçün məhkum edilib. Faktlarla bağlı Abşeron rayon polis idarəsinin istintaq cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb.